Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsinə hazırda Masazır qəsəbəsində prospekt yola yaxın bir yerdə belə bir özü üçün inşa olunmuş 6 otaqlı həyət evi təqdim edəcəm. Prospekt yolundan evin arası 200 metr, 250 metrədir. Ətraf tam yaşayışlı, ümumi 3 sotdan artıq torpağın üzərində inşa olunub. Yəni evin sənədi var, çıxarışımız var, evin sənədi birbaşa alacan adına götürüləcək. Yəni kupçalayıb Ən əsası qopçal evdir, qaz var, su var, işıq var, kanalizasiyadan mərkəzidir. Ev özü üçünşəinşə olunub. Evin tikilışı haqqında məlumat verim. Həyətdə çöl çöndə nəzərə tutmuş ayax yolusu var. Evin içində təmir işlərinin 80-85 faizlə işləri görülüb. Müəyyən cüzi bir miqdarda məbləğ lazımdır ki, bu evi tamamlayıb başa çatdırmaq. Yəni üzün şka turudur, rəngidir. Evin içində divarların aboyudur, yəni divar kağızı alınıb porulmalıdır. Həyətin bu hissəsində Avaşlar üçün yer nəzərdə tutulub. Yer yaşlı, yağışdan sonra olan çəkilişdir. Yerdən kürsülüdür. Kolonla inşə olunub. 1-dən 2-ci mərtəbə hansı gördünüz kimi manolit betondur. Bütün sayğaclar var, qoyulub, evin kombisi var, qalacaq mətbəx mebeli var, qalacaq. Burada yay-qış üçün nəzərdə tutulmuş belə bir hissəsi var. Yəni bura şüşəbəndlə yığılsa, yəni bura çox gözəl düşünülmüş bir layihədir. Evdə 6 otaqdır. Sənətimiz bir daha təkrar üçün deyim ki, tam qaydasında, notarial qayda, lqısıq olacaq. Həyətinin ümmi görünüşü görünür. 3 sot tam 2 sotdan artıqdır. 3.2 sotdadır. Bu hissəsi evin bürs, qabaq hissəsi, betonlanı evin və belə bağ-bağçası olan hissəsidir. Evin yanına da, arxasına da imkan var hərəkət etməyə öz zirzəmləsin göstərəcəm sizlərə. Zirzəmli göstərməyində səbəbim odur ki, gördünüz kimi atma taxtaların üzərindədir birinci mərtəbənin polu və izolyasiya olunub. Yəni soyuqdan, istidən tam şəkildə izolyasiya olunub, tam. tam şəkildə. Belə bir ümumi həyətinin görünüşüdür. Tam cüt daşla tikilib, tam cüt daşla tikilib. Yəni həyətin tam iti qalır. Bağ-bağçanın hissəsi burdadır. Evim üzün şka turur. Çeləid işlər bu qədər və bu hissədə də gələcəkdə müştəri alacağı istəyinə uyğun hər bir dəyişikliklər edə bilər. Yəni müəyyən qədər bir vəsait qoyub bu evi tam şəkildə gözəl təmir etmək mümkündür. Kombi ayrıdır, hamam üçün su qızdırıcısı ayrıdır və bu hissədən də arxaya keçməyə yer var, burada pilləkənləri var. Sadəcə keçib göstərə bilmirəm. 1 metrə yaxın arxasında yer var. Onun vurğulayın ki, 1 metrə yaxın arxasında yer var. Çox düşünülmüş tərzdə olan bir layihədir və keyfiyyətlə inşa olunub. Şəxsi insan özü üçün tikmiş, tikilmiş bir həyət evidir. Və keçirəm evin salonuna təqdim edirəm. Baxın, hal-hazırda daxil olmuşuq evin dəhliz hissəsindəyik. Aşağı mərtəbədə iç qapıları qalıb, yuxarı mərtəbədən qapıları qoyulub. Gözəl foyəsi var. Yəni bunu vurub-vuruyum ki, birinci mərtəbədə gözəl foyə var. Əslində ev yəsi buranı böyük garderob kimi nəzərdə tutub. Bura istipollu, altı granit. Mətbəx hissəsi də istiboldu granitdir. Mətbəx mebeli də belə bir tam keyfiyyətdir. Yəni ev sahibinin dediyinə görə 4000 manat yaxın mətbəx mebelinə vəsait xərclənilib və mətbəxinin də pəncərəsi yəni birbaşa öz həyətinə baxır. Çox gözəl düşünülmüş bir proyektdir, yəni layihədir. Mətbəxi ümumi sahə ilə 16 kvadratdır. Dəhlizin özü 19 kvadratə yaxındır. Pləkən betondur. 1-ci mərtəbənin arası betondur. Sadəcə evin 1-ci mərtəbədə görləsə işlərdən divar kağızı, qapılar və o pləkən üstü yığılmalıdır. Keçirəm qonaq otağını göstərəm sizlərə. Qonaq otağı da belə bir çox gözəl səliqəli iş görülüb. Yəni divarları maya quşqatur vurulub, mayaqla ağardılıb toşuma laminatdır. Bu polon 6 izolyasiya olunub. Zirnəmdə olan xəsisini göstərmişdim sizlərə. Kombi radiatoru var. Qonaq otağı 30 kvadratdır. Böyük pəncərəyəmlidir. Birbaşa bağ, bağçasına baxır. Belə bir, bağır, bağır. bir böyük qonaq otağımız var. Alana Allah xeyirin versin. Qoyulan xərçdən aşağı qiymətə təklif olunur. Masazırda bu hissələrdə torpağın qiyməti, yəni doğrudan da bahadır. Yola yaxın olduğuna görə bahadır. Ümumiyyətlə 3 tonunda 2 sotda inşa olunmuş 6 otaqlı həyət evidir. Yəni ailə tərkibi böyük olub, 6 otaqdan 6 otaq inşa eliyib. Gördüyünüz bu betondur, qalınlığı göz qabağındadır. Tam keyfiyyətli iş görülüb. Yuxarı mərtəbənin döşəmə laminatı qalıb və divar kağızı qalıb. Hamam otaqları ayrı-ayrıdır yuxarı mərtəbədə. 1-ci mərtəbədə hamam otağı yoxdur, çöldə nəzərdə tutulub, var çöldə. Yuxarıda da ayrı-ayrıdır. Köşəməsin kafe ilə vurulub, divarın kafe də qalıb. Burda bizdə hamam otağıdır. Bu da həmin qaydadadır. Yəni çəkildən xərçdən aşağı qiymətə təklif olunur. Belə bir ümumi ikinci mərtəbənin özünü dəhliz hissəsi var. Burda açılır qapılar birbaşa dəhlizə, hamsi yataq otağıdır. Və istərdim burdan eyvanı sizlərə göstərim. Balcon hissəsidir. Bu belə bir balkon hissəsi var bu kanserə götürüləcək. Gördüyünüz kimi, çorno pol da damda vurulub. Bu da dama çıxış üçün yerdə qoyulub. Buranın ayrıca isitmə sistemi var. Yəni isti işte su üçün ayrıca isitmə sistemi var. Fox geniş evdir, işıqlı evdir. Və bizim burda da belə bir yataq otağımızdır, birinci yataq otağıdır. Ümumi bu evin 5 ədəd yataq otağı var. Yəni biz bir-bir hamsını göstərəcəm sizlərə, çalışacağam hamsını aydın şəkildə təqdim edim. Bu da digər ikinci yataq otağıdır. Kombiləri, radiatorları var. Döşəməni tək laminatı və divar kağızı qalıb. Qalan hər şey hazırdır. Qiyməti bir daha təşəkkür edirəm. Ev sahibi videoya görüntüyü məlumatı yerinədir. Ev sahibi dediyin deyə bilər, yəni çəkilən xəstə aşağı qiymətə təklif olunur və təcili satılır. Və bizim bu hissədə digər yataq otağıdır. Bu əşyalar götürüləcək. Burada pəncərəsi öc həyətinə baxır. Evin bütün yataq otaqlarının pəncərəsi var. Hamsi də işıqlıdır. Bu yataq otağının ayrıcə özünün böyük bir qaydrov hissəsi var. Lazım olsa burda lap ayaq yol qayx yolu da yükləyə şey bilərlər. Otağın içində ayaq yolu, yəni müasir üslubda. Burada digər bizim belə bir yataq otağımız var. Video əvvəldən qeyd elədiyim kimi evi, ümumi evimiz 6 otaqlı, 3 tam onda 2 sotdadır. Qiymət video gördüyünüz məlumat yerindədir. Sənədli evdir. Yəni çıxarışımız var, notarial qaydalı satqı olunacaq. Yəni sənədsiz deyil, bələdiyyə sənədi də deyil, birbaşa qubçadır. Və sonda bir daha təşəkkür vurğulayım ki, o kanala götürüləcək. Sonra qədər izlədiyiniz üçün təşəkkür edirəm. YouTube və Instagram kanalıma abunə olmağı ümid edirəm.